var ki, bir millətin varlığını, böyüklüğünü, mübarizliyini sübut edir və onu bütün dünyaya tanıdır. Azərbaycan tarixində belə günlərdən biri 28 may Milli İstiqlaliyyət Bəyannaməsinin qəbul edildiyi gündür. Həmin gün Azərbaycan Xalq Cümhuriyyəti yarandı və bununla da Azərbaycan ilk dəfə müstəqil respublika adını qazandı. Uzun keşməkeşli yollardan sonra 1991-ci ildə öz müstəqilliyini yenidən bərpa edən Azərbaycan 1918-20-ci illərdə 23 ay ərzində mövcud olan Azərbaycan Xalq Cümhuriyyətinin siyasi varisidir. Biz hazırda xalqımızın qürur mənbəyi olan Azərbaycan İstiqlaliyyət Muzeyindəyik. Azərbaycan İstiqlal Muzeyi ilk dəfə Xalq Cümhuriyyəti dövründə 1919-cu il dekabrın 7-sində parlamentin binasında yaradılmışdır. Təəssüflər olsun ki, cəmi 6 ay fəaliyyət göstərən muzey Azərbaycan Demokratik Respublikası süquta uğradıqdan sonra İstiqlal Muzeyi də öz fəaliyyətini dayandırmışdır. Bir əsrdə tali ilə gətirib ki, Azərbaycan xalqı İki dəfə öz müstəqilliyini əldə edib. Azərbaycanın istiqlaliyyətini, azadlığını, müstəqilliyini əks etdirən İstiqlal Muzeyi də ikinci dəfə yenidən 91-ci ildən fəaliyyətə başladı. Tarixən qısa müddət ərzində demək olar ki, çox böyük işlər görülmüşdür. Belə ki, dövlət himni, gerbi, bayrağımız təsis olunmuş, boş markaları, pul vahidləri, yaranmış, yaradılmışdır. Milli ordumuz formalaşmışdır həmin illərdə. Neft sənayesi inkişaf etmişdir. Təhsilə xüsusilə böyük önəm verilirdi. Həmin illərdə demək olar ki, yüzə yaxın gənclər təhsil almaq üçün xarici ölkələrə, yəni Fransaya, Türkiyəyə, İngiltərəyə təhsil almaq üçün gedirdilər.